Yaxşı Sərfan, onda mən axşam gəlim inşallah. Hələ sözlər hazır deyil, amma çox güman ki, saat 7-8 var. Sən özün danışdı olar. Məncə sənətini dəyişməlisən. Təşəkkür edirəm. Soyuq nəsə var? Var. Məncə potensialın var. Səsini inkişaf etdirməlisən. Mən bu haqda çox düşünürəm. Demək olar ki, həyatda ən böyük arzum. Amma müəyyən səbəblər var. Əgər istəsən... Bir dəqiqə gəlirəm, xahiş edirəm. Necəsən? Yaxşı, sən necəsən? Yaxşıyam. Amma biraz həyəcanım var. Niyə? İstəyirəm sənə bir şey deyim. Amma deməyim, qoy göstərim. Aycan, bilirsən burada nə olur, danışacağım sənə. Yox. Yəni, təsəvvür belə eləyə bilmərsən. Çox gülməli bir hadisə başıma gəldi. Səssiz getmə, atıb bir gün hər şeyi tərk etmə. Unutmaqmı doğrusu, sən qəlbin uğrusu. Alıb hər şeyi bugün, gəl getmə. Necə yaşayım sən olmadan, bu canımı al yorulmadan. Peşman olar mı sonradan, geriye döner mi utanmadan? Bağışlamam ki onda seni, hayat karar bu yolda seni. Nahır yaman bu son eserin, kalan menem mi sonda zelil? Düşünme git danışma daha, çetir götür yağışlı hava. Yolun uzun, zaman susun. Bağışlamam ki onda seni, hayat karar bu yolda seni. Ağır yaman bu son eserin, kalan menem mi sonda zelil? Düşünme git danışma daha, çetir götür yağışlı hava. Yolun uzun, zaman susun. Sessiz gitme, atıp bir gün her şeyi terk etme. Unutmak mı doğrusu, sen kalbin doğrusu. Alıp her şeyi bugün, gel gitme. Nece yaşayım sen olmadan, bu canımı al yorulmadan. Peşman olar mı sonradan, geriye döner mi utanmadan? Bağışlamam ki onda seni,
Hayat karar bu yolda senin. Ahır yaman bu son eserin. Kalan menem mi sonda zelil. Düşünme git danışma daha. Çetir götür yağışlı hava. Yolun uzun zaman susun. Bağışlamam ki onda seni. Hayat karar bu yolda senin. Ahır yaman bu son eserin. Kalan menem mi sonda zelil. Düşünme git danışma daha. Çetir götür yağışlı hava yolun uzun.